Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, Salyan rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində narkotik maddələri qanunsuz dövriyyəsi ilə məşğul olan rayon sakini 45 yaşlı Elşən Qasımov saxlanılıb. Onun üzərinə baxış zamanı patı adlanan narkotik maddə olan metamfetamin aşkar edilərək götürülüb. Faktla bağlı Salyan rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar aparılır.